Əgər də sizlər taxıya gitkisə, izlər sizlər mənə sınıfınlamamışlar, məktəbdən idarə sizlər həm mən arasında şərməndə təməndə taşıyır. Sözün bizə hər dam əgər də sınıfı kulaq çasaq, direktörü aytadan ki, direktör bizdən sizlər atanan aytanda korkuzdək qalır. Mavzul başı ki düşünmədim. Ha, doppi kiyseyiz mi? Yok yok yok, ona kalmaz. Doppi kiyişki hazır icazat var. Fakat milli doppi bilsin. Bizi Xorazmda özünde milli doppisi var mı? Var ha? Kanı. Bana mı? Ha, maşına hangi doppi kiyin? Hop. Başka, yani başka milletnin milli urfüge alakadar kiyimlerini formaga buzuş, yani formaga alakası yok deb aytilyapti. İnşallah bu ülkemizni ham, maktab o'qituvchilarini ham, direktorlarini ham inşallah doğru mulohaza qilishlarini umid qilib qolamiz. Hozir milliy do'ppilarimizni kiyishni zarari yok. O'shaning uchun kiyilaversin, o'rniga tushadi inşallah.